Forum haqqında təəssüratlarım çox yaxşıdır. Yəni, əvvəlki günlərdə gördük, forum maraqlı keçirdi. Biz istəyirdik ki, bir spiker olaraq öz panelimiz daha maraqlı olsun, ən yaxşı olsun. Bunun üçün çalışdıq və kifayət qədər faydalı müzakirələr oldu. Yəni, panelin sönük keçdiyini düşünmürəm. Yaxşı müzakirələrlə, faydalı diskusiyalarla oldu. Tamaşaçılara təşəkkür edirəm ki, çox yaxşı suallar ünvanlandırdılar. Və panel boyunca moderator, spiker arasındakı sinerji, qarşılıqlı əlaqənin qurulması kifayət qədər yaxşı səviyyədə idi. Bu forumdan izləyicilərin çox belə deyim, məmnun gedəcəyini düşünürəm. Xüsusilə özümüzün panelin ən yaxşı panel olacağına ümid edirəm.